Salam hörmətli müştərilər, hörmətli izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, əziz izləyicilər, buyurun baxın. Bakıda 29 baş saxlamağa gedən bax belə danalar satılır. Əziz qardaşlar, diri çəkiləri 80 kilodan 170 kiloya qədər dəyişir. 80 kiloluq diri çəkisi içində olan 5-6 dənədir. Qalanı 110, 120, 130, 140, 150, 160, 170 kiloya qədər diri çəkisində olan mallardır. Buyurun baxın. Heyvanlar tam bordağa gedən danalardır. Mallar da göz qabağındadır. 29 baş maldır. Kim istəyirsə əlaqə saxlaya bilər. Çox bir yerdən satılır. Bir dənə, iki dənə, 5 dənə satılmır. 29 baş mal çox bir yerdən satılır. 30 min manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Bakı şəhəri. Kim istəyirsə əlaqə saxlaya bilər. Yenə qeyd edirəm 29 baş maldır. Kim istəsə əlaqə saxlasın. Əlaqə nömrəsi verim, danışın, gedin, alın. Hamısı da sağlam mallardır. Hamısı bu dəqiqə bordağa gedən mallardır əziz qardaşlar. Heyvanlar da göz qabağında da görürsünüz. Yenə qeyd edirəm, içində 5-6 dənəsi diri çəkisi 80 kilodur. Qalanı 100, 110, 120, 130, 140, 150, 160 kilo, 170 kiloya qədər diri çəkisində olan, bax belə saxlamağa gedən danalar. Qardaş qeyd elədi ki, pulla bağlı satıram, yəni ehtiyac var deyin satılam. Almışdım özüm saxlayam. Buyurun baxın. Yəni real alıcı olsa, qardaş dedi qiymətdə razılaşma yerdə eləyərəm. 29 baş maldır, 30 min manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri olacaq. Kim istəyirsə buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəmizdə səhifədə qeyd olunub.